Lider Heydər Əliyevin anadan olmasının 95 illiyi münasibətilə Axstafada karate-do idman növü üzrə turnir keçirilib. Turnir Azərbaycan Respublikasının dövlət himninin səslənməsi ilə açılıb. Sonra idmançıların nümunəvi çıxışları olub. İdman müsabiqəsində Sumqayıt, Abşeron, Ağcabədə, Gəncə, Şəmkir, Tovuz, Qazax və Axsafar rayonlarından 13 çəki dərəcəsində 100 idmançı qatılıb. Ümummilli lider Heydər Əliyevin xatirəsinə həsr olunmuş ənənəvi olaraq hər il Axsafar rayonunda turnir keçirilir. Bu turnirdə müxtəlif bölgələrdən də iştirakçılar var. O cümlədən Sumqayıt, Ağcabədi, Abşeron, Gəncə, Tovuz, Qazax və bizim özümüzün 50-yə yaxın idmançımız bu yarışda iştirak edir. Ümumilikdə 120-yə yaxın idmançı bu yarışda iştirak edir. Bu sanlı idmançılarımız dünyada öz sözlərini deyiblər və bugünkü gündə Avropa çempionatındadırlar. 4 idmançımız finala çıxıblar. Bu nəyi göstərir? Yəni Azərbaycanda karatenin güclü inkişafını və İnşallah daha da güclü idmançıların yetişməsini və bugünkü gün burada yetişən uşaqlarımız, çempion olan Gəncədən, Qazaxdan, Şəmkirdən, Sumqayıtdan, Abşerondan, Bakıdan burada iştirak edən idmançılar daim dünyada öz sözünü deyib, deyəcək də. Qeyd edək ki, yekunda turnirin qalibləri Axstafaran Gənclər və İdman İdarəsinin fəxri fərman və medalları ilə mükafatlandırılıblar. Cabir Məmmədov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Axstafa.